Teşekkür ederim. Aha, hoş geldiniz. Çok sağ olun. Nece bir giyim ne olacak? Bugün Bakı Milli Giyim Evi'nin 10 yıllık yübileyidir ve her yıl ənənə olarak bu ənənədən geleceği müzey mərkəzində Bakı Milli Giyim Evi'nin 10'a yaxın kolleksiyasını təqdim edəcək. Biz hər ili Azərbaycanın bütün bölgələrinin giyimlərini hazırlayırıq. Qarabağ bölgəsinin, İrəvan xanlığının, Bakı xanlığının, Şəki xanlığının, digər və digər bir neçə bölgələrin giyimlərinin bugün təqdiməti olacaq. Və sizi çox gözəl kostyumlar gözləyir. Özünüz bilirsiniz ki, Novruz bayramı ərəfəsində Bakı Milli Giyim Evi demək olar bütün televiziya, bütün sənət insanlarını giyindirir, bəzəyir. Əlbəttə ki, Novruz əhval-ruhiyyəsi yaradır. Amma bir şey də qeyd edeyim ki, həmişə klassika, etno həmişə dəbdədir. Və bizim milli geyimlərimiz çox gözəldir, çox rəngarəngdir. Öz gözəlliyi ilə, zənginliyi ilə, incəliyi ilə həqiqətən hər yerə gözəllik bəxş edir. Və sənət insanları bizim milli geyimlərimizlə həmişə səhnəni gözəlləşdirirlər ki, Bakı Milli Geyim Evi artıq 10 ilə yaxındır ki, özünü sevdirib, təqdim edib, istər təcrübəsi ilə, istər dünyanın bütün ölkələrində keçirilən sərgilərə, dəfilələri ilə həmişə öndədir və bu ildə artıq Parisdə, Berlində, Amerikada, Kanadada dəfilələrimiz gözlənilir və gördüyünüz bu gözəl giyimlər, fərqli giyimlər artıq dünya fashion demək olar ki, səhnələrində bəzəyəcəklər. İnşallah. Təşəkkür edirəm. Hoş gəlmisiniz. Gönül xanım, bəli. Bizim jurnal tanış olan jurnallardandır. Özünüz haqqında bir balaca məlumat versəz, çox gözəl olar. Bakı Milli Geyim Evinin rəhbəri, qurucusu Könül Vəlibəyli və artıq 10 ildir ki, sırf profesional olaraq Azərbaycan milli geyimlərini araşdırmaq, onları hazırlamaq, onları tikib, onların sərgisi ilə, təqdimatı ilə, təbliği ilə məşğul olmaqdır və bizim əsas məqsədimiz Azərbaycan milli geyimini, bir şov geyimi deyil, bir rəqs geyimi deyil, doğrudan da gözəl, zəngin, bir gözəl bir geyim kolleksiyası olduğunu insanlara təqdim etmək.